Eşitdim bu gecə Şuşa xəbərin, alındı möhtəşəm Şuşa qalası. Yazıram ən böyük sənət əsərin, elə bil qovuşdu ana balası. Qüssəni, kədəri bir yana atdım, nəhayət bu gecə Şuşalı yatdım. Nə gözəl hiss imiş qovuşuq anı, sevincdən həm ağlayıb həm də gülürsən. Nə qədər gəzsən də bütün dünyanı özünü vətəndə xoşbəxt bilirsən. Mən bu gün ən böyük arzuma çatdım. Nəhayət bu gecə Şuşalı yatdım. Elə şirin yatmışdım ki mən, oyanmaq ağlıma gəlmirdi mənim. Belə yuxular çox görmüşdüm ki mən, işğaldan azaddır mənim vətənim. Bu səhər hamını özüm oyatdım. Nəhayət bu gecə Şuşalı yatdım. Mübarəkdir a dostlar bayram gününüz. Bu bayram gününüz, bayraq gününüz. Qoy şirin yuxular çin olsun bizim. Arzumuz 100 isə 1000 olsun bizim. Mən bu gün sevinci sevincə qatdım. Nəhayət bu gecə Şuşalı yatdım. Sağ olun, var olun, Şuşalı, Qarabağlı günlər arzulayıram. Bütöv Azərbaycan var olsun.